Xəbər verdiyimiz kimi, ermənilər Kəlbəcəri tərk etmək üçün 25 noyabra qədər vaxt istəyiblər. Bu müddət ərzində isə onlar evlərindəki əşyalarla yanaşı, qapı pəncərəni, evin tavanını, unutazlarını, hətta qəbirdən sümükləri və ağacları da çıxarmağa çalışırlar. Bundan sonra isə meşələrə, evlərə, məktəblərə od vurub yandırırlar. Bir az axşam aza istinadən xəbər verir ki, sosial şəbəkələrdə ermənilərlə bağlı daha bir görüntü yayımlanıb. Onlar apara bilmədikləri mal qaranı məhv etməyə çalışırlar.